Salam əziz izləyicilərimiz, hamınızı xoş gördük. Yeni Yasamalın tam mərkəzində 3 otaqlı, tam təmirli bir mənzili sizlərə təqdim edəcəyik. Mənzilimiz Bravo Marketin yanında İnşaatçılar metrosuna cəmi 2 dayanacaqda 12 mərtəbəli yeni tikili daş binanın 3-cü mərtəbəsində yerləşir. Qanuni 3 otaqlı 110 kvadrat ümumi sahəyə malik təmirli bir mənzildir. Qazı, suyu, işığı daim olan bir mənzildir. Mənzilin qonaq otağını sizlərə təqdim edir və qonaq otağından eyvana çıxış hissəsi var. Döşəmə parketdir, hündürlük çox gözəldir. Binanın yerləşmə yeri də çox gözəldir, qarşısı açıqdır və qarşısını heç bir maniyə kəsmir. Bina zam vaxtı ilə tikilmiş ən keyfiyyətli binalardan biri sayılır. Otaqların girişi koridor hissədəndir və belə bir geniş işıqlı dəhliz hissəsi var. Orada mənzilimizin giriş qapısı yerləşir və belə bir gözəl koridor hissəsi var. Tam yel çəkər, skvazına bir mənzildir. Belə bir gözəl koridor hissəmiz var. Burada mənzilimizin birinci yataq otağı, ikinci yataq otağı, mətbəxi və sanitar qovşaqları yerləşir. Sol tərəfdən başlayaq. Burada mənzilimizin birinci yataq otağı yerləşir. Bura uşaq yataq otağı kimidir. Kifayət qədər geniş ölçüyə malik otaqları var. 110 kvadrat ümumi sahədir. Binanın həm həyət hissəsinə, həm də yol hissəsinə baxır. Qarşısı açıqdır, gün çıxana və gün batana baxır. Yaxınlığında Bravo Market, Bizim Market, Bazar Store, Məktəb, Baxca, İAŞ obyektləri fəaliyyət göstərir. 77 nömrəli avtobusla İnşaatçılar metrosuna cəmi 2 dayanacaq məsafəsindədir. Piyada 7-8 dəqiqə məsafədədir. Burada mənzilimizin mətbəx hissəsi yerləşir və mətbəximizdən eyvanımıza çıxış hissəsi var. Belə bir gözəl mətbəx hissəmiz var. Alıb yaşamağa, icarəyə verməyə, öz zövqünüzə uyğun abularını dəyişib, öz zövqünüzə uyğun təmirdə edə bilərsiniz. Qiymət çox münasibdir. Qiymətdə videonun sonlarına yaxın sizlərə qeyd edəcəm. Mənzilin mətbəx hissəsində sizlərə göstərdik. Burada isə mənzilimizin böyük yataq otağı yerləşir. Görürsünüz, belə bir geniş böyük yataq otağı var. Böyük yataq otağından da eyvanımıza çıxışımız var. İndi isə keçək mənzilin sanitar qovşağını sizlərə təqdim edək və mənzil haqqında ümumi məlumatları sizlərə qeyd edəcəm. Sanitar qovşaq bir yerdədir. Gələcəkdə istəyən şəxs olarsa ayrı-ayrılıqda belə də belə bir geniş sanitar qovşağımız var. Mənzilimiz Yasamal rayonu Yeni Yasamal qəsəbəsinin düz mərkəzində 12 mərtəbəli daş kubçalı binanın 3-cü mərtəbəsində yerləşir. 110 kvadrat ümumi sahəyə malikdir. Qanuni 3 otaqdır. Sənədlər tam qaydasındadır. Kubçası var. Binanın qarajı, geniş həyəti var və infrastrukturla zəngin ərazidə yerləşir. Mənzilin qiyməti başlanğıc olaraq 185 min manatdır. Real alıcıya cüzi endirim olunacaq. Ətraflı nömrə ilə əlaqə saxlayın.